Sosial şəbəkələrə maraq gün və gün artmaqdadır. İnsanlar bəzən sosial şəbəkələrdə bəyənmə xatirinə ən çətin tapşırıqların belə öhdəsindən gəlməyə çalışırlar. Onlardan biri də Niderland Krallığının səfiri Susan Blankart olub. Blankart söz verib ki, əgər onun Facebook səhifəsinə 10.000-dən çox bəyənmə gələrsə, o, Mavi Nil axınını sona can üzəcək. Sudanın paytaxtı Xartumda keçirilən yarışda səfir Mavi Nil axınını üzməyə müvəffəq olub. Qeyd edək ki, Mavi Nil, Nil çayının axınlarından biridir. 63 yaşlı Blankart 13 Holland sakini ilə birlikdə öz istəyinə uğurla nail olub. Onları qayıqla hərəkət edən qoruyucular müşayiət edib.